Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. May ayının 19-u paytaxtda yenidən geomaqnit qasırğası müşahidə olunacaq. Milli Az Baku səsindən xəbər verir ki, qasırğa gecə saatlarında öz təsirini göstərməyə başlayacaq. Növbəti gündən etibarən isə geomaqnit qasırğası səngiyəcək. Mayın 22-sindən etibarən isə yenidən müşahidə olunmağa başlayacaq və bu hal ayın 25-nə dək davam edəcək. Həkimlərin geomaqnit qasırğasının təsiri haqqında rəyinə gəldikdə isə, adətən sağlam insanların geomaqnit qasırğasının təsirlərini hiss etmədiyi, bu daha çox elektronik cihazlara və müəyyən xəstəliyi olan insanlara təsirsiz ötüşmədiyi deyilir. Xüsusən metrohəssas insanlar, xroniki xəstəlikdən əziyyət çəkənlər, yaşlılar özlərini pis hiss edirlər. Maqnit qasırğasına görə bir qism insanda baş ağrısı, gicəllənməsi, yüksək qan təzyiqinin əmələ gəlməsi, oynaq ağrıları, yuxusuzluq kimi hallar baş verə bilər. Heç bir xəstəliyi olmayan insanlar da təzyiqi qalxa, baş ağrıları ola bilərlər. Həkimlərin sözlərinə görə maqnit qasırğası ilə bağlı əvvəldən xəbərdar olduqda xəstəliyə uyğun dərmanlar qəbul etməlidirlər. Məsələn, şəkər xəstəsi buna uyğun dərman vasitəsini qəbul edib, qasırğanın fəsadlarını azalda bilər. Həmçinin, qasırğa olan günlərdə yaxşı olar ki, insanlar çox miqdarda maye qəbul etsinlər, bitki tərkibli çaylara üstünlük versinlər. Spirtli, rəngli, qazlı və enerjili içkilərdən mütləq şəkildə uzaq dursunlar. Siqaretdən imtina etsinlər. Yuxu rejiminə diqqət olunsun. Bütün günü yataqda keçirmək də olmaz. Bu zaman daimi yorğunluq hiss edilir. Həm xəstə, həm də sağlam insanlar immun sistemini gücləndirməyə çalışsınlar. Bol vitaminli meyvələr qəbul etmək lazımdır. Kardio, revmatoloq, maqnit qasırğası zamanı kompüter, telefon və bu kimi elektronik cihazlarından çox istifadə etməməyi məsləhət görür. Başqa bir amil də var ki, geomaqnit qasırğası daha çox telefonla məşğul olan, televizor və kompüterlə vaxt keçirən adamlara mənfi təsir göstərir. Maksimum çalışmaq lazımdır ki, həmin vaxtlarda bu tip cihazlardan uzaq dursunlar. Ofis işçilərinə gəlincə isə, arada müəyyən fasilə vermək, təmiz hava qəbul etmək kömək ola bilər. Maqnit qasırğası günün bütün saatlarında olmur. Ona görə də sırf həmin vaxtlarda ehtiyatlı davranmaq lazımdır.